Sualım var. 1, 2, 3, 4. Sabahınız xeyir olsun. Bugün Tili Səhərdə Sualım Var rubrikasının qonağı mənəm Suqra Bağırzadə. Rəsim çəkmək yoxsa aktyorluq sizin üçün daha doğmadır? Aktyorluq kollektiv işdir. Yəni, səndən başqa burada rejissor, operator, tərəf müqabili hamısı gərək uyğun gəlsin sənə. Amma rəsim belədir ki, tənha olanda alab gecə yarısı, səhər, gündüz, ha vaxt beynimdən keçirsə əsər yaratmaq, mən bununla məşğul ola bilirəm. Cücələrin mahnısının ilk ifaçısı olmuşsunuz, özünüz də çəkilmişsiniz. Cücələrin mahnısını oxumağa başlayanda ikinci sinifdə oxuyurdum. Bizim xoreografiya müəllimimiz Brailovska Berta Adamovna təklif eləmişdi ki, cücələrin mahnısına xoreografik quruluş versin. Mən cücələrin mahnısının xoreografik quruluşda ilk ifaçısıyam. Keçək bu birsinə. Ən çox sevdiyiniz kino və hansı rolu almaq istərdiniz? Mən bütün kinoları sevirəm. Çox istərdim ki, gözəl bir ana rolu olsun, nənə rolu olsun. Böyük məmnuniyyətlə çəkilərdim. Müharibə günlərində mən 5 dəqiqəlik filmdə çəkildim. Şərəf məktubu adlanırdı. Şəhid anasını oynadım. Ən böyük arzum odur ki, çox yaxşı bir film çəksin bu 44 günlük zəfər yolundan. Mən də orada imkan varsa böyük bir rolda çəkilim. Üzüm barıldamır, baxdınız. Gözəlliyinizə həsəd aparanlar çoxdur. Bəs paxıllığınızı çəkənlər necə? Bu Allah vergisidir, həm də ki, genetik bir vergidir. Yəni, bu mənim anama, atama, mən minnətdarlığımı deməliyəm, bildirməliyəm. Onlar axı bilmirlər mənim həyatım necədir, mənim nəyimə paxıllıq çəkirlər. Xarici görünüş gözəl olmaq üçün bunun üzərində işləmək lazımdır. Düzgün yemək, düzgün yatmaq, düzgün idman eləməz. Məndən incimin, çünki mən artıq o yaşdayım ki, hər şey düzgün deməliyəm. Floristika sizin üçün nəyə ehtiva edir? Mən öz əsərlərimdə yalnız canlı güllərdən, budaqlardan, torpaqdan işlətdiyim fon üçün kağızlar da canlıdırlar. Deyim bir də. Mən dedim ki, hər bir suala düzgün cavab verəcəm. Kinodan niyə tez uzaqlaşdınız? Əgər məni filmlərə dəvət etsələr və mən rejissorun mənə verdiyi rolu doğrudan da doğrultsam, deməli, mən hələ kinoda olacağım. İkisini götürdüm. Əyib yox, birinə cavab verim, sonra da o birsinə. Əl işlərinizin satış sərgisini etmişsinizmi? Şirvanşahlar Sarayında 63 əsərimi təqdim elədim. Və bir də mənim Azərbaycan Film Kinostudiyasında öz bir işçi otağım vardı. Əsərlərimlə maraqlananlar gəlib orada da baxırlar, sərgilərimdə də baxırlar. Mən istəyirəm ki, mənim əsərlərim hörmət etdiyim, başa düşdüyüm insanların evində olsun. Yeməyiniz duzlu olanda nə edirsiniz? Çalışıram ki, stola duzlu yeməklər çox qoyun. Bütün bunlar stolda olanda xörəyin duzu bilinmir. Qadınlar, yadınızda saxlayın. Bəli, sonuncu suala çatdım. Yoxsa mən qorxurdum ki, görən nə cür suallardır ki, mən buna necə bu işin altından çıxacam. Aa, bu da axırıncı sual. Ən bəyəndiyiniz aktyor, aktrisa, yerli və xarici. Ata ocağı gedir, mənim oradan qurbandan, bir də Həmidə xanımın aktyor işindən çox xoşum gəlir. Tüm Hollywood aktyorlarını çox sevirəm. Hara baxım sizə? Çox minnətdaram ki, mənə elə suallar vermədiniz ki, oturum çox fikirləşim ki, necə cavab verim. Kameraya xüsusən sizə və yəqin ki, gələn görüşlərə dək. Sağ olun.